Hər vaxtınız xeyir. Realı izləyirsiniz. Milli Məclisdən birbaşa bağlantıdayıq. Və qeyd etmək istəyirəm ki, millət vəkilləri də qan vermə aksiyasına qoşulub. Hazırda yanımızda millət vəkili Məlahət İbrahimqızı var. Məlahət xanım, xoş gördük sizi. Sağ olun, çox təşəkkür edirəm, minnətdaram. Siz də qan verənlər sırasındaydınız. Fikirlərinizi bölüşərdiniz bu. Qeyd etmək istərdim ki, birincisi qan vermə aksiyası çox nəcib, ən humanist bir aksiyalardan biridir. Ölkəmizdə də artıq neçə illərdir. Heydərov fondunun rəhbəri, möhtərəm birinci vitse prezidentimiz Mehriban xanım Əliyevanın rəhbərliyi ilə və onların fondun bilavasitə aktiv iştirakı ilə respublikamızda artıq böyük bir hərəkət olubdur. Vaxtı ilə ölkədə qan vermə bir çox çətin bir problemlərdən biridir və xəstələrə, o həyat uğrunda mübarizə aparan xəstələrə qan bəzən tapılmırdı. Amma məhz bu Heydərov fondunun möhtərəm birinci vitse prezidentimizin bu nəcib missiyası və aksiyası ilə artıq ölkənin hər yerində qan vermə aksiyasına sevə-sevə insanlar gedib qan verirlər və kiminsə bir həyatına dəstək verirlərsə, sağlamlığına, həyatına həyat qatırlarsa, onunla xoşbaxt hissedirlər. Və bu gündə bilirsiniz ki, neçə müddətdir dünya koronavirus qlobal pandemiyasından mücadilə etdiyi bir dövrdə demək olar ki, hər bir şey, bütün xəstəliklər, bütün problemlər arxa planda qalıbdır. Yəni, insanlar koronavirusun o təhlükəsindən, qorxusundan o qədər təşvişədirlər ki, və o bir növ bir insanda elə bir unutqanlıq kimi bugün qan xəstəlikləri var, talasemiya xəstələri var ki, onlara gündəlik hər gün demək olar ki, deməli ardıcıl olaraq qan müalicəsi lazımdır. Və bu da məhz möhtərəm birinci vitse prezidentimizin diqqətində idi və Heydərov fondu ilk olaraq bir neçə gün bundan qabaq demək olar ki, bu yaxınlarda bu aksiyanı başladı və onun aksiyasına təbii ki, bütün ölkə qoşulubdur və təbii ki, millət vəkili olaraq biz bu çağırışda birinci olmalıyıq və elə də var, bugün bütün təşkilatlar, dövlət qurumları, eləcə də könüllü sadə vətəndaşlar qan vermə aksiyasına qoşulubdur. Allah verdiyimiz qanı bu istifadə olunacaq insan üçün xeyirli eləsin, sağlıqlı eləsin, ona şəfa olsun. Teşəkkürlər. Allah qəbul eləsin. Bəli, bir daha qeyd etmək istəyirəm ki, Milli Məclisdəyik və millət vəkilləri də könüllü donor kimi qan vermə aksiyasına qoşulublar. Qeyd etmək istəyirəm ki, bildiyiniz kimi ölkədə koronavirus epidemiyası yayıldığı üçün, koronavirus pandemiyasına görə insanlar evdən çölə çıxmırlar və buna görə də qan xəstəliyinə əziyyət çəkən insanlara donorlar azalıb və bir aksiya başladılıb ki, ölkədə bu aksiyaya da demək olar ki, əhalinin bütün qrupu qoşulur və siz hazırda millət vəkillərini görürsünüz. Arzu Nağıyevdə qan verənlər sırasında da. Arzu müəllim, xoş gördük sizi. Təşəkkür edirəm, çox sağ olun. Özünüzü necə hiss edirsiniz? Normal, çox sağ olun, hər şey yaxşıdır. Sağ olsun, tibbi personal da yüksək səviyyədə hamısını təşkil edib, ümumiyyətlə təşkilatı, məsələlər də yüksək səviyyədədir. Normaldır, çox sağ olun. Bu məsələdə, qan vermə məsələsində əhaliyə nə məsləhət görərdiniz onların da qan vermə aksiyasına qoşulması üçün? Düşünürəm ki, bu elə bir missiyadır, humanist bir addımdır. Bugün bilirsiniz ki, koronavirus pandemiyası bağlı müəyyən məhdudiyyətlər var. O donorların çoxu gedib çıxa bilmir həmin ərazilərə, həmin yerlərə, həvdəki qan götürürlər. Və kimin imkanı varsa bugün məlumdur ki, kimə lazımdırsa bu qan çatmalıdır vaxtında. Bizim uşaqlarımız var, talasemi ilə bağlı digər xəstələr var. Bunların vaxtı vaxtında qanının çatdırması çox mühüm məsələdir. Düşünürəm ki, bu aksiyada bütün imkanı olanlar iştirak etməlidirlər. Təşəkkürlər, çox sağ olun. Bəli, biz də birbaşa yayın vasitəsilə səhhəti, sağlamlığı imkan verən hər kəsi qan verməyə çağırırıq. Siz də icazə, elektron icazə alaraq, sadəcə bir yazıb elektron icazə alaraq qan vermədə iştirak edə bilərsiniz. Realın efirini izləmədə qalın.